أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم لا حول ولا قوة إلا بالله العلي العظيم آلاف التحيات والسلام على رسولنا وحبيبنا وحبيب إله العالمين أبي القاسم المصطفى محمد صلى الله عليه وآله وسلم وعلى علي أمير المؤمنين وعلى فاطمة الزهراء سيدة نساء العالمين وعلى الحسن والحسين سيدي شباب أهل الجنة وعلى علي بن الحسين وعلى محمد بن علي وعلى جعفر بن محمد وعلى موسى بن جعفر وعلى علي بن موسى الرضا وعلى محمد بن علي وعلى علي بن محمد وعلى الحسن بن علي العسكري وعلى المهدي المنتظر من وجه المنور صاحب الزمان عجل الله تعالى فرجه الشريف واللعن الدائم على أعدائه مجمعين من الآن إلى يوم الدين أما بعد عباد الله أوصيكم ونفسي بتقوى الله وإدامة التفكر ونظم أمركم الله بندلري أول أزمي سورة سززلري إلهي تقوايا إلهي نظام انتظاما الله بينن شكل düşünü Allah beğenen şekilde amel etmeye davet ve vesiyet ederim. Bismillahirrahmanirrahim. İnna a'taynakel kevser. Fesalli li rabbike venhar inne şaniyeke huvel abtar. Sadakallahul aliyyul azim. İkinci mevzumuz daim insanların narahat olduğu ruzi meselesidir. Allah dünyaya en büyük nimet olan en büyük nimet ruzu olan eminamanlığı ruzu təyin eləsin inşallah. Allah dünyada müharibələrə son qoysun inşallah. Allah zalimlərin zülmünə son qoysun inşallah. Allah uşaq ölümlərinə son qoysun inşallah. Allah dünyanın nizamın pozan ölkələrin nizamın pozsun inşallah. İnşallah Allah bizim də şəhidlərimizə rəhmət eləsin inşallah. Kur'an-ı Kerim'den Rum suresi 37. ayetle başlayacak inşallah sözümüze. Allah Teala buyurur: "Evelem yarav ennallaha yabsutur rizqa limen yasha ve yaqdiru inne fi zalika laayatil liqaumin yu'minun." Müminler için, Allah'a imanı olanlar için ayet var, nişane var. Allah'ın ayesidir diye hem de ayenin içinde Allah özü buyurur ki benim nişanemdir. Ona göre bu ayeni okuyorum. Hem bazı kalplere su sepmek için hem de bazı sirleri inşallah bu ayede açacağız. Allah'ın istediği her bir kesin ruzisini bol ettiğini yahut azalttığını görmürsen mi? Ya Peygamber, bazı insanların ruzisini bol edirim, bazısını az edirim. Şübhəsiz bunda mümin bir qovm üçün nişanələr var. İlahi ayəni tutmaq lazımdır orada. Birinci nöqtə budur ki, ruzi haqqında bəzi yanlış təfəkkürlər var. İstəyirəm o yanlış təfəkkürlərin düzün deyəm. Birinci, əzlərim, ruzi çalışmaqla əldə olunur. Birinci budur. Allah Teala Kur'an-ı Kerim'de İnşirah suresinde buyurur: "Feiza faragta fansab ve ila rabbika farqab." Peygamber bekarlaştın, çalış. Bu buradan ibadetten kurtardın, bekar kalma, çalış. "Ve iza qudiyatis salat fantashir fil ard ve btagu min fadli." Cümə suresi 10. ayet. Allah Teala buyurur: "Elə ki cümə namazı qutardı." Dünya işləri zaten gəlin cüməyə. Ama elə ki cümə namazı qutardı, dağılın bu çöllərə, Allah'ın fəzlindən axtarın, ruzi dalıca gedin. Allah deyir, gedin ki, addım atın ki, mən ruzi verim. Yaxşı, bir nəfər Ömər ibn Müslim adında ticareti bıraktı, oturdu evdə. İmam-ı Sadiq ağa buyurdu, inne tarikət tələb la yüstəcablə. Allah bir neçə nəfərin duasını qəbul etməz. Biri də əli əl üstə qoyub oturur evdə deyə Allah mənə ruzi göndər. Bir ayağı yat çölə evdən. Allah öz vəzifəsinə əməl edəcək. Amma tarikət tələb istəməyənə, evdən çıxmayanə, ruzi dacı etməyənə o duası qəbul olunmaz. Bir işlə məşğul olmaq insanın ağlını artırar. O beşarçılıq ağlı əldən alır. Təlaq surəsinin 2-ci, 3-cü ayələri nazil olanda
Bəzi insanlar girdi evə çıxmadı. Girdi məscidə çıxmadı. Mən yəttəqillah yəcəlləhu məxrəcə və yarzıqhu min haythu la yahtəsib. Təlaq surəsi 2-ci 3-cü ayələr. Allah Teala buyurur ki, hər kim təqvalı olsa Allah ona bütün çətinliklərdən çıxış yeri verəcək. Allah Yusufə quyudan nicat verdi, zindandan nicat verdi, təqva açır qapıları. Başqa bir ayda buyurur ki, əgər şəhər və kəndlərin əhalisi təqvalı olsa, Allah yerin və göyün qapılarını açar, ruzi qapıları. Ruzi fışqırar, təqvasızlıqdır ruzidə problem yaradan. Buyurur, ayə nazilində girdilər məscidə çıxmadılar. Peyğəmbər sallallahu aleyhi və səlləm narahat oldu, buyurdu, ruzi üçün çalışmaq lazımdır. Birinci budur ki, ruzi çalışmaqla əldə olunur. Axı, bir dəfə izah eləmişik ki, iki cür ruzi var. Biri sənin dalınca gəlir, biri sən onun dalınca getməlisən. İkinci nöqtə, o nadir hallarda da sənin dalınca gəlir. Adam oturub evində, bir də gördün ki, uzaqda bir dənə qohum dünyasını dəyişdi, heç kəsi qalmayıb, bir dənə sən qalıbsan. Mirasını gətdilər, tökdülər qapıya. İkincisi nöqtə, ruzi sərvətlə fərqi var. Bəzi təfəkkür belə formalaşıb ki, mənim yığdığım hamısı mənim ruzumdur. Yox, o sərvətdir. Heç bəlkə o sərvət sənə qismət olmayacaq istifadə eləmək. Onu o bu istifadə eləyəcək. Ruzi sənin yediyindir. Sənin istifadə elədiyin sənin ruzundur. Hələ nə qədər sən ondan istifadə eləməyibsən, ruzin deyil, o sərvətdir. İkinci nöqtə bu. Üçüncü nöqtə, sual eləyirlər. Bir adam haram qazancılayır. Haramdan qazanılan da ruzidir. Xeyr, haramdan qazanılan ruzi deyil. O haram deyil, başqasının haqqıdır və ya Allah haram eləyəndir. Haram qazanc halal ruzinin qarşısını alar. Dördüncü ruzi haqqında bir yanlış təfəkkürü əvəz eləyən düz təfəkkür budur ki, ruzi həmişə maldan ibarət deyil, puldan ibarət deyil. Çünki biz Ramazan ayının duasında oxuyuruq, Allahümme rızuqni həccə beytikəl həram. Allah mənə ruzi elə öz beytin ziyarətin. Allahümme rızuqni fid dünya ziyarətəl Hüseyn və fil ahirəti şəfaətəl Hüseyn. Allah mənə ruzi elə dünyada İmam Hüseynin ziyarətin, ahirətdə şəfaətin. Bunlar da ruzidir. Allah veribsə nə gözəl. Və rızuqni təvfiqət ta'ə. Və bu'dəl məsiyyə, duada oxuyuruq. Allah mənə ruzi ver sənə itaət eləməyi və sənə günah etməkdən uzaq düşməyi, uzaq olmağı. Bunlar da ruzidir. Ruzi təkcə maddiyyətdən ibarət deyil. Namaz qılırsan, xoş hal var, ruzun var. Evində hamı Allah bəyənən kimi xanımlar geyinirsə bu ilahi ruzidir. Ailən uşağın namaz qılırsa bu ilahi ruzidir. Bəs Allaha ibadətin, şirinliyin başa düşə bilirsənsə, ilahi ruzudur. Bunları biləndən sonra ayə baxanda görürsən, ayə başqa bir şey deyir. Ayə, oxuduğum ayə, Rum surəsi 37-ci ayə, buyurur ki, bəzən təlaş eləyən insanın ruzusu az olar, bəzən isə eyni işi görən adamın ruzusu çox olar. İki yoldaş getmişik, dənizə qırmaq atmışıq. Birinin qırmağı heç boşa getmir. Elə Kərbəlayı balıq gəlir, vedrə doldu. Amma biri atıb elə qırmağı oturub heç nə yoxdur. Eyni iş tarzı ediblər. Allah bunu başa salmaq istəyir ki, Allahın ayəsidir, Allahın nişanəsidir, Allahın hikmətidir ki, bəzən insanların ruzusunu azaldar, bəzisən çoxaldar. Bu ilahi onun işidir. Şükür olsun. Hər halda Allaha şükür olsun. Ayəni başa düşmək üçün biraz da hədislər oxuyaq, əzizlərim. Sanki Allah bəzən, bax bu boyda söhbətimin qayəsi, nəticəsi budur. Allah bəzən bəndiyə, möminə deyir, işarədir. Mömin bəndiyə ruzi də vermək üçün ona bais olur, bir başqa savab iş gördürür, sonra ruzi verir. Aha, sayacağım han. Allah bəzən istəyir sənin savabı artıra. Ola bilər də asan yolla savab versin, ruzi versin. Amma sənin əməl dəftərində yaxşılıqları çoxalmaq üçün başqa bir iş gördürəndən sonra sənə ruzi verir ki, sənin mükafat. Bax, Allahın hikmətinə baxın.
Babur, Allah rəhmət eləsin alimlərimizi, Şeyh Küleyni Kafidə ruzi barəsində hədislər gətirib. Babur rizq min heytula yəhtəzib, hesablamadan yerinə ruzilər gələn babı. Babur dua rizq, ruzi üçün dua babları. Şeyh Səduq Xisalda, Xisal kitabı rəqəmlərləndir. 17-lər babında belə bir hədis gətirir ki, 17 dənə ruzini artıran əməl var. İndi bayaq dediyim cümlənin sübutudur bu. Allah səni savaba salır, sonra ruzi verir. İstənzilür rizqa biz sadaqa. Ruzini Allahdan alın sədəqə ilə. Allah sənə sədəqə verdirir, savabında olsun, ruzun da gəlsin. Hardan deyirəm bunu? Ayə var, hədis gəri ayə ilə uyğunlaşsın. Mən zəə bil həsənəti fələhu əşrəm thaliha. Kim bir dənə yaxşılıq edirsə, Allah buyurur, 10 dənə yaxşılıq görəcək əvəzin. Həm birə 10 verəcək, həm də sən sədəqə ilə ruzu çoxaltın. İkincisi, təharətli olmaq. Hədis buyurur ki, həmişə dəstəmazlı olanın ruzusu çox olar. Əlhəmlə, ruzu cəhətdən çətinliyi çəkməz. Üçüncüsü, siləyi rəhim. Qohu məqrabanla münasibəti gözəl saxlayan, onlarla əlaqəni möhkəmləndirək ruzi qapısıdır. Kimin ruzidə müşkülü varsa bu dediklərimi qəlbinə yazsın və bunları inşallah eləsin. Dördüncüsü, İzdivac, Allah Teala Nur Suresi 32. ayədə buyurur. Və ənkuhul əyama minkum və salihinə min ibadikum və imaikum in yakunu füqara yughnihumullahu min fadli. Allah buyurur, evlənin, əgər yoxsul olsaz Allah ruzu qapısını açacaq. Ayəd ha, evlənmək ruzu qapısıdır. Birdən bir dəfə evlənmirsən açılmayıb, ikinci dəfə evlən qoy açılsın. Həv zarafat elədim, o bir zeyniniz açılsın. Beşincisi, da bu sözdən sonra gələn dəfə xanımlar qoymaz sizi cümləyə gəlməyə. Beşincisi, istiğfar, tövbə. Hardan deyirəm, hədis deyir, istiğfar elə ruzu qapısı açılsın. Ayə deyir, ayənin nömrəsini deyirəm, Nuh surəsi 10-cudan 13-cü ayə qədər və ayəni dalbadal oxuyacağım, Zariyat surəsi 18-ci ayə, iki surədən. Allah təbarək və teala buyurur, İstəğfiru rabbəkum innəhu kana qaffara. Nuh surəsi 10. Allahdan bağışlanmaq istəyin, istiğfar eləyin. Allah bağışlayandır, çox bağışlayandır. Tövbə eləyəndən sonra nə olar, istiğfar eləyəndən sonra? Yursilis səmə aleykum midrara. Sizin tövbə özlə Allah göydən bol yağış göndərər ruzu vasitəsi. Və yumdidkum bi əmvalim və bənin. Allah sizə ruzi eləyər sərvət və övladlar. Tövbə gör neyini də. Övladı olmayan da süb namazından qabaq dursun, tövbə eləsin, istiğfar eləsin. 70 dəfə istiğfarı harda eləyərlər? Gecə namazında, yəni gecə namazında da bir işarədir, Allah nəsib eləsin. Və yəcəlləkum cənnatin və yəcəlləhum ənhara. O tövbə, istiğfar, Allah sizin üçün cənnətlər, bağlar qərar verər və çaylar qərar verər. Zariyat surəsi 18-ci ayda buyurur. Və bil əsharuhum yəstəğfirun. O səhərlər durub istiğfar eləyənlər, əshar gecə namazına aid da, süb namazından qabaq durub tövbə eləyənlər. Sonra altıncısı ruzi qapısı, tez-tez deyim, qurtarım. Ailədə mehribançılıq. Ailədə zatən mehriban ailələrdə yersiz tələblər olmur. Dünən bir dənə, nə bilim, psixoloq çıxıb televiziyaya, televiziyonsuz da xalqımızı çıxartdı dindən, imandan, orada nə danışılır, axşamacan komediya xaniyə baxır bizim zaman, ha-ha-ha-ha-ha, nə qədər gülmək olar Allah-u Ekber. Nə qədər itənləri tapmağa seyrələmək olar, bir şey yoxdur ki, mətbuat aldı o, İffətimizi, ondan sonra abrımızı, dinimizi əlimizdən aldı da bu televiziyalar. Allah bir gün hidayət eləsin, cəmaata fayda verən bir şey də inşallah həll edilir. Bir psixoloq çıxıb deyir, mənim bugün kefimə düşdü, ərdən 3000 manatlıq sep istədim, alanmadı, dərhal mənim boşanmaq haqqımdır. Belə əxlaqsızlığı yayırlar, belə əxlaq, belə din kimə lazımdır, belə cəmiyyət kimə lazımdır? Mehribançılıq olan ailələrdə yersiz tələblər olmur. Ailə dəyərləri hər şeydən üstün olur. Baxır, mənim yoldaşımın qazancı bu qədədir, ona uyğun hərəkət edir. Mehribançılıq olan ailələr bu dünyanın cənnətidir və orada ruzu bol olar. Mehribançılıq olmayan ailələr bu dünyanın cəhənnəmidir. Dırdır olan ailələr bu dünyanın cəhənnəmidir.
Yedincisi kavlul hak, düz danışan insanın ruzusu çoxalar. Allah yaxşı danışan və düz danışan, acı danışıb yalan danışan adam yox ha. Düz danışıb və gözəl danışan adamın, məsələn tacirsən, məsələn ustasan, şirin dilin var və düz dilin var. Hamı sənin başına yığılacaq. Yalan danışsın, acı olsun, hamı səndən qaçacaq. Bazarda meyvə satırsan, gəl sənə qurban. Həmişə gedirsən, baha da versə ondan alırsan. Şirin dil insan və düz danışan insanın ruzusu çoxalacaq. Yümmin rizq, İmam Səccad ağa buyurur. Yalancının ruzu qapıları bağlanacaq. Yalan ruzu qapılarım var. Hosnun niyyət. Mən həsunə niyyətuhu zidət fi rəzqi. Kimin niyyəti gözəl olsun, onun ruzusu bol olacaq. Gözəl niyyətlə yaxınlaş. Baxanda adama demə, görüm bu necə aldadacam. Bax hələ gəlib düşüb toruma, görüm necə aldadacam. Gözəl niyyətlə yanaşsın. Sonra... Hər gün 30 dəfə kim Sübhanallah zikrindirsə ruzusu çox olar. 30 dəfə demək 300 dəfədir. Sübhanallah demə təsbihat-ı ərbədir. Sübhanallahi və alhamdülillahi və la ilahe illallah və allahu akbar. Maşın zürsən, yol gedirsən, qoyma mahniyə qulaq asma. Yıxdı musiqi evimizi. Yıxdı musiqi evimizi. Dünən ərbəyindən gəlir, bugün götür usta qoyur şalaxa vurmağın, dəsmalla toyxanada oynamağın. Və bu ziyarətlər də bizə əlac eləmir. Qardaş, musiqi elə bəla olub düşüb cəmaatın canına. Hacısı da oynayır, Kərbəlayısı da oynayır, Məşəd də oynayır, Mömin də oynayır, namaz qılan da oynayır. Da namaz qılan oynadı, qılmayandan nə fərqi var? Ay qurbanım, bu ibadətlər bizə niyə təsir eləmir? Hə, gedirsən o mahniyə qulasın Subhanallah de. Biz Subhanallah və alhamdulillah və ala dilin olsun. Elə təmizlənəcək dil və qəlb. Sonra 11-ci birini bənə deyir ki, səni cəmaat istəmirsən, elə bu acı-acı danışırsan, cəmaatın problemlərini deyirsən, oynayanların səndən acığı gedir. Eybi yoxdur, inşallah bir gün həkim verən dərman acı olandan, acı da olsa şifasını görəndə deyəcəklər Allah səndən razı olsun. Sonra Səyfi Səccadiyyənin 29-cu duasını oxumaq rivayətdə var. Şükr eləmək. Ayəsini oxudum. Şükr eləsən, Allah artıracaq. Allah mənə pul veribsən, şükür sənə. Bugün oğlumsun, şərab toyu quracam. O şükür deyil. Şükür, şı, ı, qır hərflərindən ibarət deyil. Şükür odur. Tərifin deyirəm. Allah verdiyi niməti, Allah razı olan yerdə işlətmək şükürdür. Allah sənə oğul verib 5-6 dənə, gedib məzlum başın əzmə, ged məcid dik oğlanları ilə, yoxsula yardım elə, körpü sal, yaxşı işlər gör. Allah pul verib günaha xərcləmə, Allah bəyənən yerdə xərcdə olacaq şükür, dilində şükür deməsəndə Allahla əməllə hesablaş. Allah hər bir neyməti veribsə, onu Allah razı olan yedir. Sonra yadınızda saxlayın. Ay Quran oxuyanlar, ay Quran oxumayanlar, Quran oxumağa çalışaq. Elhamdülillah, Rəbbil aləmin. Neçə dəfə demişəm, bir caya internetdə Quran dərsləri var. Oxuyun Quranı, oxuyaq Quranı. Hər kim yatmamışdan qaba Vaqiya surəsini oxusa, heç vaxt onun ruzu problemi olmaz. Zariyat surəsini oxusa, heç vaxt problemi olmaz. Vaqiya və Zariyat surəsini. Əbdürrəhman ibn-i Of dünyadan gedir, Osmanın vaxtında Peyğəmbər sahabəsidir. Osman gəldi onun başı üstə, dedi, Əbdürrəhman, xəstələnibsən, həkim gətirim. Dedi, məni həkim xəstələndirib elə. Həkim xəstələndirib. Dedi, nəyə ehtiyacım var? Mən xəlifiyəm, dedi, mənim Allahın rəhmətinə ehtiyacım var. Dedi, onu da sən üçün biraz pul gətirmişəm, al bu pulları sahib çıx. Dedi, mənə diri vaxtı pul vermədin. Öləndə neyinirəm, gətiribsən bu qızılları mən? Mən neyinəcəm bunlar? Dedi, ev yoxdur, al qoy başının altında qızların yeri, 3 dənə qızım var. Dedi, qızlarıma da lazım deyil. Mənə Peyğəmbərim bir sirr öyrədib, ruzi sirr öyrədib, qızlarıma da onu mən öyrətmişəm. Onu elədiyicə ömür boyu heç kimə möhtac olmayacaqlar. Nə öyrədib Peyğəmbər sənə? Peyğəmbər mənə öyrədib. Hər kim işa namazdan sonra yatmamış Vaqiyə surəsini oxusa, heç vaxt ruzidən problemi olmaz. Gecə namazı qılan, gecə namaz qılıb, sabah desə ruzum yoxdur, yalan deyir. Gecə namazı ruzi qapılarından biridir. Sonra qənaət, insan israf eləməyə, lazım olmayan yerlərə xərcləməyə, lazım olan yerlərdə xərcləyəndə insan ömür boyu ruz, gəlirinə görə çıxarın nizamlasa ruzusu olacaq. Tədbir və tədbir, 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 plan.
İqtisadiyyatda plansızlık olsa, ailede, xərclərdə plansızlık olsa, sel de gelse karşısında 1 milyon pul ver, bugün xərcləyim. Ama aile başçısının, aile kiçik dövlətdir, aile başçısının bir nizami intizamı olmalıdır. Nə lazımdır, nə lazım deyil. Ailəyə çoruğu da çəkdirmək lazım deyil. Ama hədərə, hüdərə şeylərə də xərcləyəndə adam ruzini əlindən verər. Yaxşı, nəticə. Ruzu oldu, sirlərini də dedik. İnşallah Allah cəmi o çətinlik çəkənlərə həlal, minnətsiz, bol ruzu ilə hamımızı ömür boyu təmin eləsin inşallah. Yaxşı, ruzu oldu, neyiniyək? Neyiniyək? O ruzu oldu, ruzisi əlində olanlar və yaxud da ruzu gələcək, neyiniyək? Allah təbarək və təala elə Rum surəsinin 37-ni oxudum, 38-ci ayda buyurur. Ruzu gələndən sonra atədəl qurba haqqə. Yaxınların haqqını ver. Demir, Quran demir özgələyə vermə. Amma birinci qoyma yaxında, bacıda, qardaşda, obrisində, xalada, bibidə çətinlik çəkənlər olsun. Allah sənə verib, onlara da əl tut. Birincisi, Allah bu ayəni göndərdi. Haçan Peyğəmbərimiz Xeybər qalasının fəthindən sonra Fədək bağın Peyğəmbərə verəndən sonra Peyğəmbər fədəyi verdi xanım Zəhraya. Peyğəmbərə Allah əmr elədi, atidəl qurba haqqı, əlüvə gəldi, yaxınlar onun haqqını ver. Birinci yaxını qızı idi, Allahın Peyğəmbəri verdi fədəyi, sonra fədəki xanım Zəhranın əlindən aldılar. Əhl-i Beyt əleyhimüsselamın təhcə siyasi hüquqların əlindən almayıblar. Yəni xilafət və vilayət rəhbərliyi imamındır, təhcə onu almayıblar. Ruzilərin də əlindən alıblar. Fədək xanım Zəhranın ruzi qapısıydı. Əlindən aldılar. Elə bir zaman oldu ki, Peyğəmbər balaları xanım Məsumənin vəfat günü idi dünən. Xanım Məsumə 28 yaşında dünyasını dəyişib. Ərə getməyib, bilirsiniz niyə? Peyğəmbər balaları ilə evlənməni qarağan eləmişdi Bəni Abbas. Peyğəmbər balalarına hüquq verməyi, işlətməyi, onlarla alıveri haram eləmişdi. Gör Peyğəmbərinə bu cəmaat necə zülm eləyib. Peyğəmbərin balaları daim yundan ip əyirib bazarda satmaqla ruzilərin təmin eləyirdilər. Peyğəmbərin qızının dinin əvvəlindən aldılar haqqın əlindən. Allah rəhmət eləsin Şah Xətainin ya Füzulinin üzr istəyirəm əgər ünvanın səhv desəm deyir zalimin rişteyi iqbalini bir ah kəsər. Zalimin rişteyi iqbalini bir ah kəsər. Mane rizq olanın ruzisini Allah kəsər. Zalimin kökün məzlumun ahı kəsəcək inşallah. Bu tökülən qanların, o çəkilən nalələr İsrailin kökünü kəsəcək inşallah. Amma bir sirri var. Bir sirri var. Peyğəmbər zamanında Xeybərdə yəhudilər yaşayırdılar. Xeybərin qapısını kimin əli açdı? Neçə gün hücum elədilər Xeybərə yəhudiləri məqlub eləmək üçün? Alınmadı. Peyğəmbər buyurdu, sabah bayrağı o kişiyə verəcəm. Allah və Peyğəmbəri onu sevir və o Allah, Allahı və Peyğəmbərin sevir. Yahudilərin qapısını sındırıb, onları məqlum eləmək Əmir-ül Möminin əlindədir. Bu İslam dünyası Əmir-ül Möminin bayrağı altında birləşməsə, bu İslam dünyası İmam-ı Zaman əleyhissalamın arxasında birləşməsə, Yahudi qapıları sinəndir. Dünyan Xeybər qalası idi, bugün dəmir qübbə düzəldib. İnşallah bir gün Mövlamız İmam-ı Zaman Əli ilə inşallah o dəmir qübbələr söküləcək və İslam dünyaya hakim olacaq inşallah. Allahumma salli ala Mane-i rizq olanın ruzusunu Allah kəsər. Kim kimin ruzusuna mane oldu, Allah da onun ruzusunu kəsər. Vəl miskin 38-ci ayə buyurur ki, ruzu gəldi əlüvə yoxsullara əl tut. İbn-i Səbil yolda qalanlara gəlib başqa şəhərdən pulu qutarıb qalıb burada. Malundan onlara ver. Həqqun lissail vələ əhrum. Sail gəlib səndən kömək istəyən və evdə oturub həyasına sığınıb kömək istəməyən ruzu çətinliyi çəkənlərə öz ruzundan ayır. Allaha xatir bu üç dəstənin haqqını ver, xeyirdir. Allah razılığını qazanmaqdan ötürü ayə demir başqasına vermə. Amma bu üç dəstəni, yaxın qohum əqrəbanı, miskini və İbn-i Səvili unutma. Allaha an verirəm əzəməti qüdrətinə. Bugün bizim hamımızın
beynin qurcalayan və məşğul edən ruzi problemləri cəmiyyətin 90%-in mətəl eləyib. Allahı and verirəm əzəmət qüdrətinə, ölən günə qədər hamımıza həlal, həlal, həlal və minnətsiz bol ruzi yetirsin inşallah. Allah bizə öz beytinin, peyğəmbərinin, əhl-i beytinin ziyarətin dünyada ruzi nəsib eləsin. Onların məhəbbətin bizlərə ruzi nəsib eləsin. Onların yolları ilə getməyi bizlərə ruzi nəsib eləsin. Axirətdə onların şəfaətin bizlərə ruzi nəsib eləsin. Allahın dövrəmizə cəlal hörmətinə Allah harama və günaha gedən yolları üzümüzə bağlasın inşallah. Allah izin verməsin süfrəmizə haram daxil olsun inşallah. Allah zamana imamının o zaman ki sədəqə verməyə yoxsul tapılmayacaq zuhurda Allah o zamanı bizim həyatımızda inşallah göstərsin bizə. Allah zuhura bizi hazır olanlardan qərar versin. Zuhuru yubadan günahlarımızı bizə əff eləsin. Günah etməməkdə bizlərə tofiq inayət eləsin. Bizi günaha aparan şeytanın və nəfsimizin şərindən amanda saxlasın. Şəhidlərimizin, ölənlərimizin, möminlərin ruhunu şad eləsin. Qalanlarımızı səlamət və doğru yola hidayət eləsin. Allah aqibətimizi xeyr eləsin. Xəstələrimizə şifa versin. Qəriblərimizi qəriblər ağasına bağışlasın. Bu cəmin və bizi eşidənlərin qəlbində nə hacəti varsa, nə istəyi varsa, bizə iltimas eləyənlər, eləməyənlər hamısının hacətlərin rəva, dərdlərinə dəva eləsin. Bismillahirrahmanirrahim. Qul huvallahu ahad, Allahus samad, lam yalid və lam yulad və lam yakul lahu kufuvan ahad. Sadaqallahul aliyyul azim.